Növbəti 10 il üçün müəyyənləşdirilən milli prioritetlər Azərbaycanda iqtisadi inkişafın genişləndirilməsinə və iqtisadi islahatların dərinləşməsinə imkan verəcək. Prioritetlərdə nəzərdə tutulan proqramların həyata keçirilməsi nəticəsində yeni iş yerləri yaradılacaq. Bu isə regionlarda iqtisadi inkişafı sürətləndirəcək, ən əsası əhalinin sosial rifahını yaxşılaşdıracaq. İqtisadiyyatda dayanıqlıq, davamlı iqtisadi inkişaf, Qarabağa böyük qayıdış proqramı, həmin ərazilərin yaşıl zonaya və sahibkarların daha yaxından dəstəklənməsi dövlətin qarşısında duran əsas məsələlərdəndir. Milli prioritetlərdə işğaldan azad edilmiş ərazilərin bərpası xüsusilə əhəmiyyət kəsb edir. Çünki bu ərazilərin bərpası ölkə iqtisadiyyatına xeyli gəlir gətirəcək. Yuxarı Qarabağ beləcə də Kəlbəcər Laçın iqtisadi rayonu hazırda ümumi iqtisadiyyatda payı 0,8%. Amma həm bərpa yenidən qurma işləri, eyni zamanda aparılan islahatlar növbəti dövrlərdə həmin ərazilərimizin Azərbaycan iqtisadiyyatındakı payının 10%-ə qədər artmasına gətirib çıxara bilər. Bu da təbii ki, bir tərəfdən qeyri-neft sektorunun inkişafı, digər tərəfdən yeni şəhərlərin yaradılmasıdır. Milli prioritetlər sırasında Qarabağın yaşıl zonaya çevrilməsi də yer alır. Bu torpaqlar alternativ enerji mənbələri hesabına elektrik enerjisi ilə təmin olunacaq. İşğaldan azad edilmiş ərazilərdə növbəti bir il ərzində elektrik şəbəkəsinin qurulması, 3 il ərzində isə işğaldan azad edilmiş ərazilərdə infrastrukturun formalaşdırılması planlaşdırılır. Hazırda Araz çayı üzərində İtaliya şirkətlərinin iştirakı ilə 5 yarım stansiya inşa edilir. İşğaldan azad olmuş ərazilərimizin enerji istehsalı tələbi potensialı daha yüksəkdir və potensial yüksək olduğu üçün bir imkan verəcək ki, məhz bu milli prioritet çərçivəsində əldə edilən enerji təminatından həm digər bölgələrimiz istifadə edə bilsin, eyni zamanda həmin enerjinin gələcəkdə ixrac imkanları da mümkün olacaq. Qarabağda əsas hədəflərdən biri də kənd təsərrüfatının inkişafıdır. Çünki məhsuldar torpaqlar və Kür çayının bol sulu olması burada kənd təsərrüfatının inkişafına da təkan verir. Ekspertlər bildirirlər ki, Qarabağ torpaqları aqrar məhsulların istehsalı və əkinçilik üçün cəlb edicidir. Qarabağda kənd təsərrüfatında birinci növbədə heyvandarlıqdır. Yəni o çox gözəl inkişaf edəcək. Bağçılıq, böyük miqdarda taxılçılıq sahəsi də inkişaf edə bilər. Soyanın əkilməsi Qarabağ zonasında mümkündür və yem bazasının yaradılması həmin zonada yaxın gələcəkdə qurmaq mümkündür. Qarabağda inkişafı hədəflənən əsas sahələrdən biri də turizm sektorudur. Burada sağlamlıq, ekoturizm, tarixi turizm və digər turizm növlərinin inkişafı planlaşdırılır. Bu isə ölkəyə turizm sektorundan hər il əlavə gəlirin gəlməsi deməkdir. Zümrüd İbrahimova, Yunis Əhmədli, Şəlalə Qəşirinova, ATV Xəbər.